Dövründə evdə qalmağımız şərt olsa da, amma bəzi artıq qaydalarda yumşalma hiss olunduğuna görə həm nəqliyyatlarda, həm də elə dəmir yolunda da müəyyən sıxlıqlar meydana gəlir və bu sərnişin daşınmasında da özünü göstərir. Bununla yanaşı müəyyən metro fəaliyyəti də başlayıb. Metroların fəaliyyəti də başlayıb. Metroya biz az sonra toxunacaq, tələsmə, tələsmə. Amma bununla yanaşı biz qatarları da bəli, bilirik ki, artıq fəaliyyət göstərilir. Mahnı yadına düşdü. Ötür, ötür qatarlar. Yadına gəlir mi mahnı? Sən yadına gəlməz. Bu 80-ci illər isə yenə, onda hər gün bunu işitirəm artıq. Məsələn, balacaydım, artıq Azərbaycan televiziyasında bu mahnılara qulaq asırdım. O ki, qaldı qatarlar, amma buradan indi yəqin ki, rayonlara, bölgələrimizə, şəhərlərimizə səyahət etmək üçün darıxanlara maraqlı bir sürpriz olacaq. Bakı Gəncə qatarı. Minirsiniz, odur qatar. Min, get Gəncəyə. Səkinlərin sürəti. Bildiyimiz kimi, xüsusi karantin rejiminin qaydalarına uyğun olaraq Azərbaycan dəmir yolları beynəlxalq və regional istiqamətdə sərnişin daşınmalarını dayandırıb. Lakin vacib peşə sahiblərinin gediş-gəlişini təmin etmək üçün Abşeron dairəsi üzrə məhdud sayda qatar fəaliyyət göstərir. Əvvəl biz 2 sayda qatarla fəaliyyət göstərirdik, ancaq artan tələbatı nəzərə alaraq bir xəttə əlavə bir qatar da buraxılmışdı. Bütün bunlar ümumiyyətlə karantin rejiminin tələblərini ciddi əməl etməklə Nazirlər Kabineti müvafiq qərarlarına uyğun həyata keçirilir. Mütəmadi hər saat başı bilirsiniz bizim dəmir yol vağzalının radio qovşaqları vasitəsilə xüsusi karantin rejiminin tələblərinə əməl olunması və bundan əlavə də gigiyena qaydalarına əməl olunması ilə bağlı xəbərdar edici məlumatlar səsləndirilir. Ara məsafəsinin qorunması ilə bağlı kassaların ətrafına və növbə yarana biləcək digər məkanlara xüsusi xəbərdarlıq yazıları yapışdırılıb. Kassaların önündə və gözləmə zallarında dezinfeksiya edici məhlullar qoyulub. Sərnişənləri məlumatlandırmışıq, ara məsafəsini mütləq gözləsinlər, maskalardan istifadə eləsinlər. Biz özümüz də hal-hazırda məsələn işləyirik, yəni ki, diskli. O baxımdan biz də spritlərdən, qoruyucu vasitələrdən istifadə edirik. Qatarlara daxil olan sərnişinlərə ilk növbədə bu cür dezinfeksiya edici məhlullarla əllərini təmizləmək tövsiyə edilir. Bundan başqa səfər zamanı sərnişinlərə koronavirustan qorunma ilə bağlı maarifləndirici yazılar da təqdim olunur. Qurum tərəfindən qatarların və platformaların gün ərzində bir neçə dəfə dezinfeksiya olunduğu bildirildi. Sərnişinlər boşalandıqdan sonra elektrik qarşısını hər gün mütəmadi olaraq bir neçə dəfə dezinfeksiya işləri aparırıq. Məlumat üçün bildirək ki, cari ayın 9-undan etibarən Bakı dəmir yolu vağzalına maskasız giriş qadağandı. Sərnişinlərin maskadan istifadəsi və evdən çıxma zəruriyyətləri müvafiq işçilər tərəfindən yoxlanılır. Azərbaycan dəmir yolları əhalini xüsusi karantin rejimi tələblərinə əməl etməyə çağırır. Səkinə Hacıyeva, İlxan Novruzov, Telesəhər.